Tabii ne lan düğün kaç? Niye? Mama kurban en çok bu pasan pusan hareketlerinden. Ne hareketlerinden? Pasan pusan. Pasan pusan ne lan? Düz yüzde. Pasan pusan ne lan? Aa, ana sözüdür bu be ya. Kardeş, ben anayım. Cennet anaların ayağı altındadır. Ben bayağı sen öl vurdum ki uşaklar burada yok. Sen öl vurdu. Ay anam, sen öl kadın sözü, ana sözü değil. Bu kişi sözüdür. Bak hele beni şüphelendiren senin ol, sen ölüm oldu. Bana bak. Böyle ben böyle kadınım. Böyle benim danışığım böyledir. Birce sen kalmıştın ben de aşıbka tutasam. Siz de gelin içeri söhbətimizi Rişat eləyiydi. Süleyman babacı, mənə təcili zəng gəldi. Ona görə mən mütləq getməliyəm. Söhbətimizi sonra eləyərik, problem yoxdur. Ay yox, ay, mənim özümün də uzunçuluqla aram yoxdur. Raz, dva, i vsyo. Arkadaş, gel çıxaq arada. Yox, bizim işimiz anamsa, bacımsa, vacibdir, təcildir. Biz gedək də. Sonra söhbət eləyərik. Sonra. Özüm ölüm. Özüm ölüm, nədir baba? Kişi kimi özüm ölüm, vursam, özüm ölüm dedim. Bu da sizin kuruqdur, qar. Nə deyir, heç nə? Deyir ki, zat, arxayın ol, hər şey yaxşı olacaq, darıxma. Zat da, dedi ki, yerim özüm manısla danışacağım. Nə var idi? Manus? Rəysə manus deyirsən sən, hə? Ay, mama, kim nə bilirsə, gitara çalan olmuşsan bu? Sağ ol. Mama, ay mama, sən niyə qıraqda danışırsan, kim nə danışırsan ki, qıraqda danışırsan? Ada, sənə pul bıraxın cibinə. Nə var idi? Civinədir, baba, civinədir. Nə deyirdi, nə deyirdi o? Nə deyirdi?